Geologiya və Geofizika İnstitutunda Türkiyənin Elazığ şəhərində baş vermiş zəlzələyə həsr olunan ümumi institut seminarı keçirilib. Tədbiri müəssisənin direktoru akademik Akif Əlizadə açaraq 2020-ci il yanvarın 24-də Elazığ şəhərində dağıntılar və insan itkisi ilə müşahidə olunan 6.8 bal gücündə zəlzələnin meydana gəldiyini söyləyib. O, təbii fəlakətin baş vermə səbəblərinin mütəxəssislər tərəfindən müzakirə edilməsinin və bu istiqamətdə tədqiqatların zənginləşdirilməsinin vacibliyini vurğulayıb. Geologiya və Geofizika İnstitutunun şöbə müdiri akademik Fəxrəddin Qədirov Elazığ zəlzələsinin tektonik və geodinamik analizini təqdim edib. Bildirib ki, 1998-ci ildən etibarən Azərbaycanın da daxil olduğu 26 dövlətin alimlərinin iştirakı ilə Aralıq dənizi ölkələrinin seismik aktivliyi GPS məlumatları əsasında müşahidə edilir. Türkiyənin zəlzələ xəritəsini nümayiş etdirən akademik Şərqi Anadolu qırılmasının uzun müddətdir sakit olduğunu, Elazığdakı təbii fəlakətin Malatya və digər yaxın şəhərlərdə güclü hiss edildiyini bildirib. O, aktiv inkişafda olan qırılmaların bu gündə mövcud olduğunu, hazırda söz gedən ərazilərdə yeraltı təkanların mütəmadi baş verdiyini deyib. Seminarda həmçinin Respublika Seismoloji Xidmət Mərkəzinin direktoru Akademiyanın müxbir üzvü Qurban Yetirmişli çıxış edərək Elazığ və ətraf şəhərlərin Şərqi Anadolu qırılması üzərində yerləşdiyini, bu bölgədə dəfələrlə magnitudası 5-dən yuxarı zəlzələlərin meydana gəldiyini vurğulayıb. Ötən ay seismik aktivliyin yüksək olduğunu bildirən alim həmin dövrdə dünya miqyasında 5 baldan güclü 165 yeraltı təkanın baş verdiyini diqqətə çatdırıb. Yanvar ayında Azərbaycanda 3 baldan aşağı 550-dən çox zəlzələnin müşahidə edildiyini, magnitudası 3-dən yuxarı olan isə 4 seismik təkanın qeydə alındığını deyib. O, tikinti və şəhər salma zamanı seismik ballıq qiymətləndirilmənin aparılmasının zəruriyyətinə də toxunub. Mövzu ilə bağlı müzakirələr aparılıb, rəy və təkliflər səsləndirilib. Nigar Abbasova, Ramil Əzizov, Fərid Həşimov, İLMİ TV.